Sumqayıtın 9 milyonluq büdcəsinin qarşısında Kəpəzin 3 milyonu yalnız liqada baş geriləmək üçün yetərli idi. Elə də oldu. Gəncə təmsilçisi bir il əvvəl olduğu kimi yenə birtəhər Premyer Liqada yerini qorudu. Komanda mövsümü olduqca bərbad başladı. İlk 4 turda nə xal qazana, nə qol vura bildi. Nəticədə mövsümdə ilk baş məşqçi istefası Kəpəzdə reallaşdı. Adil Şükürov istefa verdi. Klubda Azər Bağırov dövrü başladı. Azər Bağırov işə başlayana qədər Kəpəz Sabaha da uduzdu. Daha sonra yeni baş məşqçinin rəhbərliyi altında daha 3 turda məğlub oldu. Artıq 8 tur arxada qalmışdı. Nəhayət çempionatdakı 9 rəqib arasında Kəpəzə uduzan tapıldı. Bu Neftçi oldu. Ondan sonra Kəpəz Səbail və Şamaxını üstələdi. Sabahla heç-heç oynadı. Kubokda 2 mərhələ adladı. 2025-ci ilin ilk qarşılaşmasında Turan Tovuza 5 qol vurdu. Əsas rəqiblərinin də tez-tez xal itirməsi Kəpəzin işinə yaradı və sanki ölü dirildi. Hamının əlini üzdüyü Kəpəzi Azər Bağırov liqada saxladı. Mükafatı isə təəccüblü olsa da komandadan göndərilmək oldu. Azərbaycan futbolunda öyrəşdiyimiz mənzərə. 2025-ci ilin əvvəlində klubda nəfəsi hiss olunub özü gözə görünməyən yeni rəhbərlik, sponsor peyda oldu. Onlar haqqında ara sıra mətbuatda xəbərlər çıxsa da üzdə yox idilər. Nəhayət mayın 10-da klubun yeni idarə heyəti seçildi. İdarə heyətinin sədri seçilən Namiq Qədirovun ilk qərarı isə qədir bilməzlik kimi göründü. Azər Bağırovla elə davranıldı, elə şərait yaradıldı ki, özü klubdan getməyə məcbur oldu. Son turda Turan Tovuzla oyunda meydanda Kəpəzin adı vardı, özü yox. Futbolçular bəlkə də baş məşqçinin belə formada göndərilməsinə etiraz olaraq konkret oynamadı və Azər Bağırovun Kəpəzlə vidalaşması 0-4 ilə əlamətdar oldu. Qədirovdan fərqli, qədir bilən Gəncə azarkeşləri Azər Bağırova təşəkkürlərini alqışlarıyla bildirdi. Bugün Kəpəz rəsmən Adil Şükürova tapşırıldı. Adil müəllimin qayıdışının necə olacağını zaman göstərəcək. Dəqiq olan budur ki, Kəpəzin yeni rəhbərliyi Azər Bağırov yola salmaqla üzərinə ağır məsuliyyət götürdü. Yeni mövsümdə artıq komandanın qəpik quruşlu büdcəsi yox, daha samballı vəsait olacaq. Yeni stadionu istifadəyə veriləcək. Kəpəz ev oyunlarını öz azarkeşlərinin qarşısına keçəcək. Və bütün bunlardan sonra Kəpəzin nəticəsi bu ilki Sumqayıtın, Səbailin çıxışı kimi olsa, onda azarkeş bir yandan, media bir yandan. Döz görək Kəpəz rəhbərliyi nə qədər dözəcəksən.